Amerika Birləşmiş Ştatlarında ziyafət mərasimi zamanı atışma olub. NBC News-un verdiyi məlumata görə, hadisə ötən gecə Filadelfiyada qeydə alınıb. Gecə saat 2 radələrində ümumilikdə 150-yə qədər insanın iştirak etdiyi mərasimdə atışma nəticəsində 3 nəfər ölüb, 7 nəfər yaralanıb. Polis atəş açanların bir neçə nəfər olduğunu açıqlayıb. Şübhəli şəxslər hələ də saxlanılmayıb.